Salam uşaqlar, bugün Coinfarce ilə bağlı testlərin izahına baxacağıq. İlk olaraq birinci sualda baxırıq. Mat, sex of, wit. Biz həmişə çalışıb ofdan əvvələ baxmalıyıq. Matdan sonra sayıla bilməyəsim gəlir. Ona görə birinci səhvdir. Sonra ikinci də few baskets of pairs. Ofdan əvvələ baxırıq. Few-dan sonra cəmisim tələb edir, doğrudur. Bir də ki, bir neçə səbət. Armut deyəndə, təbii ki, armutlar da cəmlənməlidir. Bəzən mənasına da baxmaq olur. Baxmaq lazımdır, təbii ki. Sonra, üçüncü də, so many cocktail. Cocktail sayıla bilməyən isimdir, ona görə many ilə işlənməz. Dörddə isə, a little more mustard. Xardal sayıla bilməyəndir. Little-dan sonra da sayıla bilməyən isim doğrudur. Sas-dan sonra isə kəmiyyət olaraq yalnız a lot of işlənir və a lot of-dan sonra ya sayılanacaq və ya sayıla bilməyən isim olur. Ona görə cavab 2, 4, bir də 5 olacaq B variantı. Daha sonra ikinci sualda so-dan sonra yalnız so to verirdən sonra 4 kəmiyyət bildirən söz gəlir. Many, few, much, little. So, a few gələ bilməz. Yəni a article varsa, yəni düzdür burada article hesab olunmur, amma so, a few olmaz. Few və ya many, much, little ola bilər. Ona görə bir yanlışdır. İkinci də two baskets of apples. Yenə of varsa of-dan əvvələ baxırıq. Two-dan sonra isim cəmdə olmalıdır, doğrudur və iki səbət varsa yenə isimdə cəmdə olur, apples, doğrudur. Üçüncü də several weeks, several-dan sonra gələn isim cəmdə olur və cəm isimdə yerlik halı dedik ki, s-dən sonra olmalıdır, üç də doğrudur. Sas-dan sonra kəmiyyət bildirən söz olaraq yalnız a lot of işlənir, a lot isə zərfdir. A lot-dan sonra isim gəlməz, dörd yanlışdır. 5-də isə an article-dan sonra gələn isim təkdə olur və tək isimdə yerlik halı apostrof s ilə düzəlir. Demək ki, cavab olacaqdır 2, bir də 3, C variantı. Üçüncü sualda. I made a good speech at the meeting. Mən iclasda yaxşı bir nitq söylədim. I had mistakes. Mistakes cəm isimdir. Ona görə only a little-dan işlənməz. Çünki little-dan sonra dedik ki, sayla, əsasən sayla bilməyən isim olur. Only a little-dan sonra xüsusilə. Only few deyə bir kəmiyyət bildirən söz yoxdur. Only a few olmalıdır. Ya few-dur və ya many-dir. A, D, Y arasında axtarırıq. Belə olanda tərcüməyə baxmaq lazımdır. I made good speech. İclasda yaxşı nitq söylədim. I had mistakes. Əgər yaxşı bir nitq söylüyorsa, demək ki, səhvimiz azdır. Hətta only a few inkara yaxındır. Yəni, inkar anlamına gəlir, çıxır. Oldu, səhvim az idi və ya yox anlamına belə gəlir, çıxır. Aynan D isə many çoxdur, a few isə inafa bərabər, kifayət qədər və ya bir qədər deməkdir. Cavab olacaq Y variantı. Sonra dördüncü sualda baxaq, saçla olan ifadələrə. Saçdan sonra kəmiyyət olaraq dedik, yalnız a lot of olur və a lot of-dan sonra isə sayılan ya cəm olmalıdır və ya sayıla bilməyən isim olur. Impressions isə istisnalarda var idi mücərrətlərdə, sayılır amma cəmdə olmalıydı, sonda s olmalıydı. Doğru variantı axırda deyərik, C variantında such a means of communications. Such a means of communications variantında means burada cəm olaraq işlənibdir. Ona görə yəni, belə bir növ, üzr istəyirəm, burada cavab səhv qeyd olunubdur. Dəqiqə, such little information. Doğru variant ilə C variantı da üzərində səhv qeyd olunub. B variantı yanlışdır, C variantı doğrudur. Such little information. Such-dan sonra little varsa deyirik ki, sayla bilməyən isim olsa səhv olar. Sayılan isim olmalıdır. C variantı doğrudur. Such-dan sonra means deyirik ki, a article varsa təkdə olur. Yoxdursa cəmdə ola bilər ki, bu doğrudur. Such many deyə bir ifadə yoxdur. Yəni, such many yox. Such a lot of olmalıdır. Such a little country houses deyirsə, derişdir, saçdan sonra little varsa isimə baxmaq lazımdır. Houses cəm isimdir, yəni sayılan isimdir, little-dan sonra doğru hesab olunur. Amma little-dan sonra sayılan cəm isim gələrsə, qarşısında qeyri-müəyyən article, yəni a article-ı ola bilməz. Bu şəkildə olmalıdır, such little country houses. Bir daha deyirəm, B variantı yanlışdır, burada səhv qeyd olmuşdur, such little information. Saçdan sonra əgər little varsa isimdə nə olmalıydı? Sayılan isim olmalıdır ki, information sayıla bilmir. C variantı bir daha deyelim, doğrudur. Çünki sas-dan sonra means bir də species sözləri var ki, dərsdə də bu haqda demişdik. Əgər qarşısında qeyri-müəyyən article varsa, tək hesab olunur. Yoxdursa,
o zaman cəm hesab olunur ki, əsasən də ofdan əvvələ baxdığım üçün bu C variantı doğrudur. Baxaq 5-ci suala. 5-ci sualda I couldn't help you because. Baxırıq burada time var. Time vaxt mənasında sayıla bilmir. Sayıla bilmirsə demək ki, much və ya a little ola bilər. Ona görə biri olacaqdır A və ya D. İkinci də questions were so easy that. Suallar o qədər asan idi ki, baxırıq isimə student cəmsimdir. Cəmsimdən işlənir all. Başqa biri yoxdur burada. Bir tək all var. All student could answer. Qalır sonuncu word. Bu isə sayılan təksimdir. Sayılan təksimdən isə every də ola bilər. One da işlənə bilər. Demək ki, sonuncu üstə isə C və Y olur. Ümumi olaraq cavab isə C variantıdır. Sonra 6-cı sual da. Baxırıq. What, who, more. Daha sonra who, as deyə bir və ya who, some ifadə yoxdur. Bu kəmiyyət bildirən sözlərdə keçmişdik. Who, else ola bilər. Else ədatdır. Dedik ki, sual sözləri və ya bağlayıcılarla, yəni törəməli əvəzliklərlə işlənə bilər, hətta bağlayıcılarla da işlənə bilər. Demək ki, who else var. Else sual sözlərindən işlənə bilir. Və tərcümə belə olur. Who else going to Willis? Kim kəndə gedəcək demək. Başqa kim kəndə gedəcək? İkinci tərəfdə I would like to send. Closest cəmsimdir. Else-dən sonra isim gəlməz. Samdan isə sonra ya cəm ya da sayıla bilməyən isim gəlir. Doğrudur. Daha sonra son olaraq isə furniture sayıla bilmir. Ona görə only a little-dan işlənə bilər. Cavab olacaq B variantı. Sonra 7-ci sualda there is so many people. People cəmdədir, xəbər cəm olmalıdır. Are. Every people. Every-dən sonra sayılan tək isim olmalıdır. Əgər birbaşa isim gələrsə ona görə B variantı səhvdir. C variantında teacher says some people. Some-dan sonra people səhvdir. Niyə? Some-dan sonra ya sayılan cəm olmalıdır və ya sayıla bilməyən isim olur ki, bu da C variantı səhvdir. D variantında many of the bread. Of olsa belə, many of-dan sonra təyin cəm isim olmalıdır. Bread isə sayıla bilmir deyə yanlışdır. Many-dən sonra sayıla bilməyən isim olmaz. Sonuncu isə Y variantında isə I have much time. Must-dan sonra uşaqlar sayıla bilməyən isim gəlir. Time sayıla bilmir, must-dan işlənir. Demək ki, doğrudur. As I have much time, mənim çox vaxtım olduğuna görə I can help you, mən sənə kömək edə bilərəm deməkdir. Ki, Y variantı doğrudur. Sonra 8-ci sualda how many variants are correct? Neçə variant doğrudur? Baxırıq, poems, cəmsimdir. Most-dan sonra yazam ya sayılmayan isim gəlir, bir doğrudur. Every of dedik işlənməz. Both-dan sonra cəmsim gəlir, doğrudur. All-dan sonra bir both-da bir də all-da var. Birbaşa təyin gələ bilər, yəni all, this, cəmsim, xəbər cəmdədir. Üçdə isə only few deyə bir ifadə yoxdur, only a few olmalıdır. Demək ki, cavab qalır. 1 ola bilər, sonra 2, bir də 5 olacaqdır, həm də xəbərləri cəmdədir. Qalır A variantı, 3 cavab doğrudur. Sonra 9-cu sualda I haven't heard from him. Baxırıq burada so A variantında such var. Yadda saxlayın, qeyri-mən artikl, yəni an artikl such-dan sonra gəlir, əvvəl gələ bilməz. B variantında isə so-dan sonra long sifətdir, daha sonra isim. Belə bir şey ola bilməz. Çünki sonradan sonra sifət gələ bilər və dedik ki, ancaq isim ola bilməz. B variantı səhvdir. C variantında saçdan sonra long sifətdir, uzun deməkdir. Time-də vaxtdır. Normalda time sayıla bilmir, qarşısında qeyri-mən artikl olmaz. Amma belə bir istisna qayda var ki, əgər time sözünün qarşısında təsvir edici varsa, yəni sifət varsa, o zaman qeyri-mən artikl yaza bilərik. D variantında isə so-dan sonra ümumiyyətlə article işlənməz. Hətta isim, sifət isim var, yəni isim də işlənə bilməz. Such-da isə sounds long times. Time burada cümlə mənasına görə vaxt anlamında verildiyi üçün cəmlənə bilməz. Dəfə mənasında cəmlənə bilər, amma burada cümlədə dəfə mənasında yox, vaxt mənasında verilir. Və qarşısında da sifət olarsa təkdə qeyri-mən article yazılır. Bax, belə bir istisna qaydası var. I haven't heard from him such a long time. Belə bir uzun müddətdir ki, onun haqqında ondan bir xəbər eşitməmişəm deməkdir. Sonra 10-cu sualda. There were nöqtə nöqtə at the party.
So little interesting people. So'dan sonra sifət ola bilər, ancaq dedik ki, isim olmaz. B variantında many interesting people bu ola bilər. Few interesting people ola bilər. Must'dan sonra people cəm isimli olmaz. A lot isə zərfdir, isimlə işlənməz. Qalır B ilə C variantı. Belə olanda yalnız tərcüməyə baxmalıyıq. I decided to leave. Mən tərk etməyə qərara aldım. Demək ki, biz tərk etmək istəyiriksə, oradakı maraqlı insanın sayı nə qədərdir? Azdır. Few interesting people. Yəni, orada demək olar ki, maraqlı insan yoxdur. O anlama gəlir. Ona görə də biz qərara gəlir ki, tərk edək. C variantı. Burada isə B, C arasında tərcümə etmək lazım idi. Son 5-6 sual qalıb. Ora baxaq. 11-ci sualda baxırıq. Yenə of-dan əvvələ. Mean-dən sonra cəmsim gəlir. Kind. Növ mənasında sayılır və cəmdə olmalıdır. Kind. İkinci sualda of-dan əvvələ baxıram, sandan sonra cəmsim gəlir, boxes və apple da cəmdədir. Çünki bir neçə qutuda bir neçə alma olmalıdır. Məna olaraq da doğrudur. Üçdə isə a little plate of. Of-dan əvvələ baxırıq. Normalda little-dan sonra gəlir, sayıla bilməyəsin. Amma sayılan isim gələrsə little sifət olur. Və işlənə bilər. A little plate of soup. Balaca boşqabda soup. Yəni bir boşqab soup. Balaca bir boşqabda olan soup. Anlam olaraq belə olur. Və little-dan sonra sayılan isim varsa, little olur sifət, qarşısında qeyri-mənalı artıq işlənə bilir. Bu halda ola bilir. Sonra, 4-cü sualda isə, 4-cü variantda, very few slices of lemon. Of-dan əvvələ baxıram, few-dan sonra, very few da dedik ki, doğru ifadədir. Few-dan sonra cəm isim gəlir və slices da cəmdə olduğu üçün doğrudur. 5-ci də isə, of-dan əvvələ baxırıq, must-dan sonra sayılan isim olmaz. Hətta cəmdə də olsa yanlış olar. Ona görə qalır 2, 3, bir də 4 B variantı. Gəlir digər sualda, 12-ci sualda. A herd of da qayda belə idi. A herd of sheep, yəni a herd of-dan sonra cəm isim, amma xəbər tək olur. Burada isə cəmdə veribdir. Olmaz. A large amount of. An amount of do, a great deal of do, a large amount of do. Bunlar da belə olurdu qayda. Cəm isim yox, sayıla bilməyən isim gəlməlidir. Mind burada etiraz etmək mənasındadır. Ona görə, yəni faildir. Nəyə baxmaq lazımdır? Amount of-dan sonra sayılmayan isim, amma bu cəm isimdir. C variantında a collection və ya the collection of cəm isim xəbər tək olur. Cars da cəmdədir, xəbər is təkdədir. Doğrudur. A quantity of və ya quantities of. Daha sonra a group of, a crowd of, belə bir qaydalar var idi. Bunlar da və ya a range of, cəm isim gəlirdi, amma xəbər cəmdə olmalıydı. Ki, burada təkdə verilibdir, is. Y-də isə the number of-dan sonra cəm isim, amma xəbər təkdə olmalıdır. Burada are cəmdə də ola bilməz. Cavab olur, C variantı 12-də. 13-də incorrect, səhvi tapın deyir. Səhv, a large number of-dan sonra document, cəm isim, xəbər cəm doğrudur, a number of-dan sonra gələn, arada large və ya small da işlənə bilər. Sonra B variantında a variety of-dan sonra cəm isim dedi, a variety, variety, quantity, bunlardan sonra gəlir, cəm isim gəlirsə, xəbər nədə olacaqdır? Cəmdə olur. Amma a variety yox, burada z variety of olsa, biz bunu z number of kimi düşünməliyik, o zaman xəbər tək olur. Ki, bunları əzbərləmək lazımdır, əzbər tələb eləyir. A collection-dır, yuxarıda da var idi 12-ci sualda. The collection of cəm isim olur. Amma jewelry, daş-qaş, zərgərlik deməkdir. Bu, sayıla bilmir deyə səhvdir. Elə 13-cü sualdan bizdə incorrect-i tələb edir. Yəni, səhvi soruşur ki, cavab C variantıdır. D variantı doğrudur. A crowd of cəm isim xəbər cəmdir. The number of da Y variantı cəm isim xəbər təkdədir deyə doğrudur. Yəni, D ilə Y doğrudur. Crowd of cəm isim xəbər cəm, the number of cəm isim xəbər tək. 14-cü sualda baxırıq nəyə? Friend var. Dedi ki, so isimdən işlənə bilməz. İkinci tərəfdə alone sifətdir. Sasdan sonra da mütləq isim olmalıdır ki, burada isim yoxdur. Qalır birinci tərəfdə saç. İkinci tərəfdə so. So-dan sonra artikl olmaz Y variantında. Dedi B olmaz. So-dan sonra friend isim olmaz. D variant aynan D-də isə alone sifətdir, isim tələb edir. Sasdan sonra ikinci tərəfdə isim olmalıdır, yoxdur. Qalır bir dənə C variantı. 15-ci sual da so much idea. So much işlənə bilir və must-dan sonra isə sayıla bilməyən isim olmalıdır. Idea müzərrəd olmasına rəğmən istisnalarda var idi, sayılan isimdir.
İkinci de too little information. Too do soğudu bir yerden sonra dedik dört kelimet bildiren söz olur. Many few much little. Too little information'ı salmayan olduğu için little'dan işlenir ve doğrudur. Sas'tan sonra little olarsa dedik ki ne olur? Sailen isim olmalı. Such little girl oldu. Ve kız da sailen isimdi. Teşte olduğu için karşısında girmeyen artıklını yazmalıyız. Such a little girl. Bele balaca bir kız demekti. Sonra dörtte very clever proposal. Proposal sayılan isimdi. Ona göre mütlak girmeyen artıklından işlenmeliydi. Ve hemen o girmeyen artıklı ise very'den evvel işlenir. Very'den evvel, such quiet'den sonra, razeden hem evvel hem de sonra işlenir. Beşte so few police. So'dan sonra, to'dan, very'den sonra dedi many few must little olur. E olmaz, so a few olmaz. Polis de cemsim olduğu için doğrudur. Altıda such must diye ifade yoktu. Sefti. Yedide so beautiful cars dedi. So'dan sonra isim olmurdu. Sekizde ise to'dan sonra few olur ve few'ye göre de cattle. Malgara hemşe cem isimiydi. Kesmişti isimlerde. People, police, politics, cattle, gentry. Bu da ki cemsimdi. Cattle cevabı olacaktı. 2, 3, 5 bir de 8. Son olarak 16. sualda ise birinciye bakırıq. So many police station. Eğer of yoktursa axırıncı sözə bakırıq. Station. Cəmdə olmalı idi. İkinci də so much leather shops. Must'dan sonra axırda axıra baxırıq, sonuncu sözə baxırıq. Shop salimən isim olmalıdır ki bu yanlışdır. Üçdə of varsa əsasən ofdan əvvələ baxırıq. So few bunches of flowers. Ofdan əvvəl few baxırıq. Bunches cəmdədir, doğrudur. Amma burada bəzən flower sözünü təkdə verirlər. Cəm olmalı. Niyə? Çünki bir neçə və ya az olsa belə bunches bir az sayda olan dəstə gül, yox güllər olmalıdır. Yəni çünki bir dəstədə bir neçə gül olur. Bir gül ola bilməz. Ona görə gül də cəmlənməlidir. So little hand soap. Of yoxdursa sonuncu sözə baxırıq. Little-dan sonra salimən isim doğrudur. Və so-dan sonra ümumiyyətcə belə deyirik ki, little varsa little-dan sonra gələn isim də of yoxdursa axıra baxırıq, sayıla bilməyən olur deyə doğrudur. So-dan sonra isə an artıklı heç bir halda işlənə bilməz. Ona görə 5 səhvdir. Qalır 3 bir də 4.